Mənim ətir vurub, saçını darıyıb, üstü başını səliqə səhmana salıb girən xəstələrim olub. Ağır onkoloji əməliyyata. İnanırsınız ki, o insanın necə sağalıb getdiyini mən heç bilmədim. Çox rahat sağaldım. Mən ona görə düşünürəm ki, insanın bu həyatdan zövq almağına da baxmaq lazımdır. Xəstəlik sadəcə diaqnozdur. Bəs sağlamlıq nədir? O da sadəcə analiz cavabıdır, yoxsa gündəlik həyat keyfiyyətidir? Mənim üçün sağlamlıq insanın həyat keyfiyyətinin normal olması, ağır acısız yaşamasıdır. Ümumiyyətlə, dünya statistikasında xəstəliklərdən sonra insanların həyatını statistikaya alanda həyat keyfiyyətinə baxılır. Bir insanın analiz cavabları, radioloji göstəriciləri normal olub da onun ağrısı varsa, o həyat yaşaya bilmirsə və narahatdırsa, hər hansı bir orqanı funksional olaraq düzgün işləmirsə, o xəstədir. Bilirsiniz, insanlar var ki, şəkəri var, amma uzun illərdir ziyanlı vərdiş olsa belə tütün çəkir və ağciyərində hər hansısa bir fibroz toxuma var. Amma o insan uzun ömürlüdür. Bilirsiniz, burada baxmaq lazımdır insanın ömrünün də uzunluğuna, burada genetik faktorlara, insanın xoşbəxt bu həyatdan zövq almağına da baxmaq lazımdır. Sağlam adam var ki, dindirirsən, deyir, məndə nə var ki, mən sağlam, heç bir problemim yoxdur. Adam var ki, xırda bir problemi özündə qabardır, analizində bir xırda göstəricini belə qabardır və daim özündə xəstəlik axtarır. Bu da bir psixoloji bir xəstəlikdir. Bəli, nevrosteniya, hipoxondriya özündə xəstəlik axtarmaqdır. Ona görə mən düşünürəm ki, sağlamlıq insanın özünə qarşı olan bir tələbidir. Yəni, özünə qarşı olan bir cavabdehliyidir ki, mən sağlamam deyib, mən demirəm indi, məsələn, öz biganə laqeyd yanaşılsın xəstəliklərə. Xeyr. Lakin insan hər xırda detalı özündə xəstəlik kimi qabartmamalıdır. Sağlam bədəndən daha öncə mənim fikrimcə sağlam ruhdur. Çünki insanın ruhu sağlam olarsa, o insanı müalicə etmək də rahatdır və bəzən biz ağır patologiyalarla işlədikdə insanın daha rahat sağaldığını, onun əhval-ruhiyyəsinin əvvəldən yüksək olaraq gəldiyini və sona qədər yüksək olduğunu görürük. Mənim şəxsi düşüncəm budur ki, əhval-ruhiyyənin, xoşbəxtlik hormonunun, insanın, hətta mən sizə deyərdim, mənim ətir vurub, saçını darıyıb, üstü başını səliqə səhmana salıb girən xəstələrim olub, ağır onkoloji əməliyyata. İnanırsınız ki, o insanın necə sağalıb getdiyini mən heç bilmədim. Çox rahat sağaldım. Mən ona görə düşünürəm ki, sağlam bədən üçün, sağlam xəstənin yaxşı sağlamlığı üçün onun ruhunun da sağlam olmağı, ən öncə ruhunun sağlam olmağı, buna psixoloji hazır olmağı.